Salam uşaqlar. Test toplusu adi kəsirlər və onluq kəsirlər mövzusundan 91-dən 120-yə qədər olan testlərimizi həll edəcəyik bu gün. Başlayaq elə 91-ci testimizdən. 91-ci testdə nə deyir? 17-də 211 kəsrinin tam hissəsini ayırın. Yazaq bura 17-də 211. Deməli, birinci yada salaq. Bu nədir? Düzgün olmayan kəsirdir. Niyə? Çünki məxrəci surətindən kiçikdir. Məxrəci surətindən kiçik olanda və ya məxrəc surətə bərabər olanda düzgün olmayan kəsir olurdu. Düzgün olmayan kəsir qarışıq kəsiri necə çevirirdik? Bilməyənlər öyrənsin, bilənlər də yadına salsın. Yəni, burada bilirik ki, kəsir bölmə işarəsidir. Sürəti məxrəcə bölməliyik. Yəni, 211-i bölürdük 17-yə. Birinci bölmə əməlini yerinə yetirək. 21 içində 17 bir dənə. 1 vur 17, 17. 21-də 17 çıxırıq, 4. Biri də sarı yana. 41 içində 17, 2 dənə. 34. Burada qaldı, qalıq 7. Ne inirdik sonra? Bu aldığımız natamam qismət var, cavab hissəsi. Bunu götürüb tam hissəyə yazırdıq. 12 tam. Məxrəc necə var? Həmişə qalırdı. 17 isə elə 17 olaraq qalırdı. 15 isə 15 olaraq fərqi yoxdur. Məxrəc necə var? Qalırdı. Bu qalıq hissəni isə götürüb surətə yazırdıq. Yəni 12 tam 17-də 7. Düzü bu misal tam tamamlamaq bizə lazım değildi. Bizə tam hissəni soruşmuşdu. Elə bölüb tam hissəni tapsaq bizim besimiz idi. Yəni tam hissəmiz 12-dir. Yəni 91-də B variantı. Prost sadəcə biz bunu axıra qədər tamamladıq ki yada salaq. Yəni düzgün olmayan kəsiri qarışıq dövri kəsirə çevirməyi yolunu. Deməli 92-də bizə misal verilib, deyir ki, ifadənin qiymətini hesablayın. Burada oturub bir-bir vurmağa ehtiyac yoxdur. Biri 3 rəqəmlərdir, biri 2 rəqəmlərdir. Bunu vurub vaxt itirməyin. Burada baxan kimi ilk növbədə görün ki, iki tane, ikisində də ortaq vuruq var. Yəni eyni ədəd var. 9 tam 14, 9 tam 14. Deməli 9 tam 14 4-ü biz mötərizə xaricdən çıxara bilərik. 9 tam 14 mötərizə xaricdən çıxarın. Nə qalır burada? 14 tam 10'da 3 burada, 4 tam 10'da 3 burada. Deməli 14 tam 14 3'dən çıxmalıyıq 4 tam 10'da 3. Yəni 14 tam 10'da 3 çıxılsın 4 tam 10'da 3. Bərabərdir. 9 tam 14 4'ü necə var yazırıq. Vurulsun mötərizənin içində həll edirik. Cavab nə alınır? Kəsir hissələr onsuz da yoxa çıxır. İkisi də eyni kəsir hissəsi olduğu üçün 0 tam 13, 0 tam 13. Yəni heç nə qalmır. Acizə 14'dən 4'ü çıxırıq. O da eləyir 10. Yəni 9 tam 14'ü, 10'da 4'ü 10'a necə vururlar? Bunu da bilirik. Yəqin bilməyənlər üçün yada salım. 10'a vurmada, 100'ə vurmada, 1000'ə və s. vurmalarda vergüllər 10'un 100'ün 1000'in sıfırları qədər. Yəni 10'a vuruqsa 1 dənə, 100'ə vuruqsa 2 dənə, 1000'ə vuruqsa 3 dənə sağa getməlidir. Həmsinin böləndə də 10'a 100'ə 1000'ə böləndə bu dəfə sola gedməlidir. Yəni bu tərəfə. Bax göstərirəm sizə sola gedməlidir. Yəni 10'a bölüksə sola 1 dəfə, 100'ə bölüksə sola 2 dəfə, 1000'ə bölüksə 3 dəfə sola gedməlidir. Neyse bunları da yada saldıq. Cavabımız bu arada 94'tür. Yəni A variantı. 93'də eyni tipli məsələdir. Burada vaxt itirməyə, yəni tez həll eləyək. İkisinin də ortaq 3 tam 10'da 5'dir. Vurduq. Burada 6 tam 10'da 7'de 3 tam 10'da 3 qalıb. Yəni mötərizəsində yazırıq 6 tam 10'da 7 plus 3 tam 10'da 3 bərabər olur. 3 tam 10'da 5 vurulsun. Mötərizənin içini həll eləmək lazımdır. Bunu da birdən yada salaq. Onluq kəsirləri necə topluyurduq? Vergülü vergünün altına yazmaq şərti ilə alt alta yazıb topluyurduq. 700 də gəl 3, 10. 1 yad da. 600 də gəl 3, 9. O da 1 yad da. 10. Amma vergülü yada aşağı salmağı yaddan çıxartmayaq. Bunu da saldıq bura. Yəni 10 tam 0, yəni 10. Deməli 3 tam 10'da 5'i 10'la vuranda da 10'a vurmanı bayağı yada saldıq. Yəni 35. Bir dənə vergül sağa getdi. Cavabımız 35'di. Yəni Y variantı. Keçək o biri testlərə. Bu neçə idi? 91-93 idi. Bu da 94-95. Görək burada nə deyir. Turist bütün yolun 5'də 3 hissəsini getdi. Yolun hansı hissəsi gedilməmiş qalar? Deməli, turist bütün yolun 5'də... Ümumiyyətlə, yada salaq. Bütün yol deyəndə, bütün iş deyəndə, tam yol, tam iş, tam hovuz deyəndə... Məsələn, hovuz məsələləri olacaq orada. Həmişə bir nəzərdə tutulur. Yəni tam işə, bütün yola falan bir deyirik. Yəni birdir bütün tam yol. Bunun 5'də 3 hissəsini gedib bilərsə, hansı hissəsi qalıb deyirsə, biz nə etməliyik? Birdən çıxmalıq 5'də 3-ü ki, görək hansı hissəsi qalıb. Birdən də 5'də 3-ü nə formada çıxırdılar? Biri 5'də 5 formasında yazırdılar. Çünki 5 böl 5 onsuz da bir deməkdir. Çıxılsın 5'də 3 bərabər olurdu.
Məxrəclər eyni olduğu üçün 5 necə var qalırdı, 5 necə çıxırdı 2. Yəni cavab 5-də 2. Hardadır burada? B variantında. 95 də eyni tipli sualdır. Turist bütün yolun 7-də 4 hissəsini getdi. Yəni bütün yolu 1 deyirəm, çıxmalıyam 7-də 4-ü ki, görüm hansı hissəsi qalır. Yəni deyir ki, yolun hansı hissəsi gedilməmiş qalar. Yəni birdən də 7-də 4-ü çıxanda 7-də 7 çıxılsın, 7-də 4 bərabər olur 7-də 3-ə. Yəni D variantı. Sonra var 94, 95, 96, 97. Deməli 96. Bunlar çox asandır yəqin ki. 21 vursun 42-də 7 ifadəsinin qiymətini hesablayın. Burada ixtisarı görürük. Bu sürətdir məxrəci ixtisarı. İkisi də 21-ə bölündüyünü mən görürəm. Siz də yəqin ki görürsünüz. 21-i 21-ə böldüm. 1, 42-ni 21-ə böldüm. 2. 7-ni də 2-yə böldüm. 3 tam 10-da 5. Çünki 7 bu bölmə işarəsi. 7 bölü 2, 3 tam 10-da 5 əlidir. Haradan bildiğini bilməyənlər üçün bunu da yada salın. 7-ni 2-yə bu formada bölər. 7-nin içində 2, 3 dənə. 3 vur 2, 6. 7 çıxı 6, 1. 1-in içində 2 olmadığı üçün bir dənə 0 yazırıq. Əlbəttə ki, burada bir dənə vergül atırıq. Onun da içində 2, 5 dənə. Yəni 5 vur 2, 10. Yəni cavab bu formada alınır. 3 tam 10-da 5. 97-də eyni formada da 23 ilə 46-nın ixtisarı getdiyini görürük. Yəni ikisini də 23-ə bölmək olur. 23 bölü 23, 1. 46 bölü 23, 2. 5-i də 2-yə böləndə bu formada özünüz qıraqda bölə bilərsiniz. Cavab 2 tam 10-da 5 alınır. Keçək növbəti testlərə. Bu 96, 97, 98, 99. Deməli, 98-də 2-də 1 və 3-də 1 hissələrinin cəmi 5-ə bərabər olan ədədi tapın. Birincisi məsələnin misalın şərtini düzgün oxumaq lazımdır ki, sizə tam aydın olsun. Çoxlu cümlələri başa düşməkdə çətinlik çəkir. 2-də 1 və 3-də 1 hissələrin cəmi, yəni ki, hansısa bir ədəddir, bilmirik hansı ədəddir. Yəni onu tapın deyirlər bizə. Yəni hansı ədəddən söhbət gedir, onu sizə başa salıram. Yəni həmin ədədin 2-də 1 hissəsini və 3-də 1 hissəsini toplayanda 5-ə bərabər olur. Deməli, bunu sadələşdirmək üçün mən 2-də 1 və 3-də 1 hissəsini elə indidən toplayıram. Yəni, bana 2-də 1-in üstünə bir dənə 3-də 1 gəlirəm. 2-də 1 üstə 3-də 1 neçə eləyir? İkisinin də orta məxrəci 6-dır. Çünki qarşılıqlı sadə ədədlərdir. Deməli, bunu 3-ə vurmalıyam, bunu 2-ə vurmalıyam. Bunu 3-ə vuranda 2 vur 3, 6, 1 vur 3, 3, 6-da 3 formasında yazdım bura. Plus, bunu 2-ə vuranda 3 vur 2, 6, 1 vur 2, 2, yəni 6-da 2 formasında yazdım bura. 6-da 3 ilə də 6-da 2-nin toplamında cavab oldu 6-da 5. Deməli, bu misalı ucə bax bunu silirəm, daha rahat beynimdə canlandıram. Yəni mən bu suala belə baxıram. 6-da 5 hissəsi 5-ə bərabər olan ədədi tapın. Bu bizə daha tanış gəlir. Yəni ki, əvvəl məktəbdə keçmişsiniz dərslərdə. İki dənə hissə tapmaq yolu var idi. Bir ya ədədin hissəsini tapırdıq. Yəni ədədin hissəsini tapmaq asandır. Ədədi vururduq hissəyə. Ya da ki bu formada suallar düşürdü bizə ki, filan hissəsi filan olan ədədi tapın. Yəni hissəsinə görə ədəd tapın. Yəni hissəsi məlumdur, ədəd özü məlum deyil. Hissəsinə görə ədəd tapmaq. Bu da həmin şeydir. Filan hissəsi filan olan ədəd tapın. Yəni 6-da 5 hissəsi 5-ə bərabər olan ədədi tapın deyirlər bizə. Onda nə edirdik? Ədədi hissəyə bölürdük. Yəni bu 5-i 6-da 5-ə bölməliyik. Yəni 5-i bölürük 6-da 5-ə. Aydın oldu, daha tezden deyirəm. Ədədin hissəsini tapanda ədədi hissəyə vururuq. Hissəsinə görə ədədi tapanda ədədi hissəyə bölürdük. Yəni 5-i də böləndə 6-da 5-ə yazırıq 5. Vurulsun 6-da 5 tərsinə fırlanır. Yəni olur 5-də 6. Burada 5-də ixtisar gedir. Cavab qalır 6. 6 da burada hansıdır? D variantı. 99 da eyni formada. Bundan da bir dənə də həll eləyək ki, tam aydın olsun. Gəlin deyib 2-də 1, 3-də 1 hissələrin fərqi 1-ə bərabər olan ədədi tapın. 2-də 1 və 3-də 1 hissələrinin fərqidir bu dəfə. Fərqi deyirsə, gəlin 2-də 1-dən bir dənə 3-də 1-i çıxaq. Görək, bu hansı hissədən söhbət edir ümumiyyətlə. 2-də 1 ilə 3-də 1-in orta məxrəci yenə də 6-dır. Yəni 2-də 1-i 6-da 3 formasında, 3-də 1-i 6-da 2 formasında yazsaq, 6-da 3-ün 6-da 2-in çıxanda cavab 6-da 1 olur. Yəni bu suala mən belə baxıram. 6-da 1. Yəni 6-da 1 hissəsi 1-ə bərabər olan ədədi tapın. Deməli 1-i bölməliyəm 6-da 1-ə. 1-i də 6-da 1-ə böləndə nə olur? 1-i vururam 1-də 6-ya tərsini fransa buradan 6 alınır ki bu da B variantıdır. Keçək bu nəsə 98 99 100 101 102. 100-cü testdə bayaqkilər formasındadır. 3-də 1 və 4-də 1 hissələrinin cəmi 7-yə bərabər olan ədədi tapın. 3-də 1 və 4-də 1 hissələrinin cəmidir bu dəfə. Gəlin toplayaq cəm nədir? Toplama da 3-də 1 plus 4-də 1. 3 ilə 4 qarşılıqlı sadədə olduqları üçün bunların əkobları elə 12-nin özüdür. Deməli bunu 4-ə vurmalıyam.
Bunu isə 3-ə vurmalıyam. Yəni, bunu 4-ə vuranda 3 vur 4, 12, 1 vur 4, 4, plus bunu 3-ə vuranda 4 vur 3, 12, 1 vur 3, 3, bərabər olur. 12-də 4-ün üstünə, 12-də 3 gələndə cavab 12-də 7. Yəni, bunları silib belə fikirləşirəm. 12-də 7, bax, burada prama verir. 12-də 7 hissəsi 7-yə bərabər olan ədədi tapın. Hissəsinə görə ədədi necə tapırdıq? Yenə yada salıram. 7-ni bölürdük 12-də 7-yə. 7-ni də 12-də 7-yə böləndə 7 vurulsun. 7 necə var qalırdı? 12-də 7 tərsinə vuranırdı. Olurdu 7-də 12. 7-lər ixtisar gedir, burada cavab 12 alınır. Deməli, cavabımız nədir? 12. Yəni 12 cavabı da burada D variantıdır. Gəlin, D variantını qeyd edək. Keçək. İndi, 101-də bizə deyir ki, hesablayın, filan ədəd çıxılsın, filan ədəd. Burada nə görürük? Qarışıq dövrü kəsir. Qarışıq dövrü kəsir necə çevirirdik? Mötərizənin içindəki, yəni dövr edən ədədin rəqəmlərinin sayı qədər 9 yazırdıq məxrəcə. Yəni, bax, burada mötərizənin içində nə ədəd var? Bir dənə. 6-dır da, bəs salam. Deməli, bir dənə 9 yazacağım onda. Sonra, vergünlə mötərizənin arasındakı ədəd qalır, ha? Həmin ədədin rəqəmlərinin sayı qədərdir, 0 yazmalıyam 9-un yanına. Yəni, baxırdım ki, arada nə var? Bir dənə 2 var. Deməli, bir dənə 0 yazacağım mən. Yazdım. Bəs surətə nə yazırdıq? Surətə vergüldən sonra nəyi görürəmsə, pütöyə götürüb köçürürəm. Yəni, bura yazdım 26. Sonra ondan da çıxırdım. Baxın, bu vergüllə mötərizənin arasında qalan ədədi, yəni 2-ni. Bu nə, bunu tam çevirək, olur 90-da 24, 90-da 24-də 6-ya ixtisar gedir. Haradan bilir, çünki hər ikisi cüt ədəddir, sonları cüt ədədlə bitdiyi üçün və hər ikisi 3-ə tam bölünür. Haradan bilir, çünki ədədin rəqəmləri cəmi hər ikisində 3-ə tam bölündüyü üçün. 2-yə və 3-ə bölünən ədədlər də 6-ya tam bölünür. Yəni, 24 bölü 6, 4, 90 bölü 6, 15. Deməli, burada nə qaldı cavab? 15-də 4. Deməli, bunu tam çevirdik, oldu 15-də 4. İndi 15-də 4-dən, yəni bundan, 5-də 1-i çıxmalıyıq. 15-də 4-dən də çıxanda 5-də 1-i, biraz aşağıda qoyun bərabəri, burada kəsir xətti çəkim. Deməli, 15 ilə 5-in əkobu nə olacaq? Əlbəttə ki, 15 özü, çünki 15 5-ə tam bölünür. Deməli, bunun məxrəzini 15-ə götürmək üçün 5-i də 3-ə vurmalıyıq, 1-i də 3-ə vurmalıyıq. Yəni, 15-də 3 alınacaq, 15-də 4 çıxılsın 15-də 3, cavab olacaq 15-də 1. 15-də 1 cavabı da burada haradadır? C variantı. Deməli, 101-in də cavabı C variantıdır. Mən bunu tezdən qeyd edeyim. 102. 102-də də verilib misal, bir hesablayın. Burada, fikir verin, birisi onluq kəsirdi, birisi adi kəsirdi. Ya ikisini də adi kəsir götürmək, ya ikisini də onluq kəsir götürməkdir. Sadəcə mənə elə gəlir ki, bizə daha rahat olar ikisini də onluq kəsir götürək. Yəni, ikisini də deyəndə birisi onsuz onluq kəsir formasındadır. İkinci ədədir, yəni adi kəsir formasında olan ədədi onluq kəsir formasına götürək. Niyə? Çünki ikinci tərəfdə onluq kəsir formasındadır. Gəlin, hamısını onluq kəsir eləyib, rahat həll eləyək. 12 tam 16, 10-da 6-nı bölməliyik biz. 2 tam 2-də 1-i onluq kəsir formasına götürəndə 2 tam 10-da 5 olur. Kim bilmirsə, yəni götürsün, surətin məxrəci bir qırağda bölsün, görəcək ki, yəni 1-i 2-yə bölsə, görəcək ki, 0 tam 10-da 5 alınır, yəni 2 tamı da yanına qoyanda 2 tam 10-da 5 olur. İndi, onluq kəsirlərin bölünməsini yada salaq. Onluq kəsir, onluq kəsirə böləndə, əsas ikinci tərəfdə olan, yəni bölən, böləni tam ədəd formasına götürməliyik, natural ədəd formasına götürməliyik. Ona görə 2 tam 10-da 5-i vuraq 10-a. Və ya vergülü bir dənə sağa ataq ki, bu 25 olsun. Bir dənə atsaq 25 olar. Bunu sildim, oldu 25. Amma burada neçə dənə sağa gediriksə, həmçinin bölünəndə, yəni birinci ədəddə həmin qədər sağa gedməli. Yəni burada bir dənə gedmişiksə, burada da bir dənə gedirik. Yəni burada da 126 olacaq. Bir dənə geyirik, vergül yoxa çıxır. 126 olur. 126-nın içində 25, 5 dənə olur 125. Burada qalıq qalır 1. Birinin içində 25 yoxdur, bir dənə 0 əlavə edirik. Vergül də əlbəttə atırıq. Onun içində də 25 yoxdur. Artıq ikinci ədədi salırıqsa 100, yəni ikinci sıfırı salırıqsa 100, bura bir dənə 0 yazmalıyıq. İndi baxaq, 100-ün içində 25 neçə dənədir? 4 dənə, 4 vur 25, 100. Deməli, birincinin cavabı nə oldu? Yəni, bu birinci bölmə əməlinin cavabı nə oldu bunun cavabı? 5 tam, 100-də 4. Bunu yaddan çıxarmayaq. Bir dənə bunu qaralayaq ki, gözümüz görsün. İndi keçək, bunu böləyik. 1 tam 100-də 75-i, onu da burada yazaq. 1 tam 100-də 75-i bölək. 1 tam 100-də 25-ə. Yenə də ikinci tərəfi tam ədəd formasına götürmək üçün vergül nə qədər sağa gedməlidir? 2 dənə. Həmçinin onda burada 2 dənə sağa çəkməliyik. Deməli, bu olur 175, bu olur 125. 175-in içində 125 bir dənə. 125. Çıxanda nə qalır? 50.
50 içində 125 yoxdur. Bir dənə 0 atırıq bura, bir dənə vergül bura atırıq. 500-ün də içində 125, 4 dənə. 4 vur 125, 500. Deməli cavabımız nə oldu burada da? 1 tam 10'da 4. Bir tərəfdə cavab 1 tam 10'da tapmışıq, bir tərəfdə cavab 5 tam 100'de 4 tapmışıq. Deməli bunları toplamalıyıq. Gəlin 5 tam 100'de 4 ilə 1 tam 10'da 4'ü toplayaq. Bunu da yazı salıram. Onluq kəsiri toplayanda vergülü vergülün altında yazmaq şərti ilə ədədləri alt-alta yazıb topluyuruq. Yəni bura 0 əlavə eləyə bilərik. 4 üstə gəl 0, 4, 0 üstə gəl 4, 4, 5 üstə gəl 1, 6, vergülü də öz yerinə salırıq. 6 tam 100'de 44 D variantı. Keçək növbəti testlərə. Bu neydi? 101, 102 idi. 103, 104, 105. 103'de deyir adi kəsrə çevirin. Bu nədir? Qarışıq dövri kəsirdir. Bundan bayaq elədik. Bundan qabaqki dərsimizdə də eləmişik. Yenə edirəm. Mötərizdəki ədədin sayı, ədədin rəqəmlərin sayı qədər 9 yazırıq. Bir dənədir. Bu arada qalan ədədin rəqəmlərin sayı qədər 0 yazırıq. Bir dənədir. Yəni bir dənə 1-dir. Sürətdə vergüldən sonra nə görürsə bütöv yazırıq. Yəni 14 çıxılsın. Sonra bu arada qalan, yəni vergüllə mötərizə arasında qalan ədədi bura yazırıq. 14 çıxılsın 1. Bu da nə olur? 90'da 14 çıx 1 neçə eləyir? 13. A variantı. 104'e bakalım. Adi kəsrə çevirin bu dəfə deyir. Gəlin bunu silək ki, sonra yer tutacaq. A variantıdır. Burada bunu bir dənə qeyd edək. Bəsdir. Hə. Adi kəsrə çevirin. Gəlin də qarışıq dövrü kəsirdim. Çevirdikdən eləyəcəyik 9, 0. Yəni bir dənə 9, bir dənə 0 məxrəcə yazdıq 90. Sürətdə 26-nı bütöv gördük. Vergüldən sonra 26 yazdım. Çıxılsın. Arada qalan ədəd yəni 2 bərabər olur 90'da 24'e. 90'da 24'te 6 ixtisar gedir. Burada 4, burada 15 kalır. Yani 15'te 4 A variantı. 104'te cevap oldu. 15'te 4. Yani ki A variantı. 105'e bakaq. Dil hesablayın. Bunları gəlin bir bir adi kəsrə çevirək. Sonra da toplayarıq. Deməli bunu adi kəsrə çevirmək üçün mötərizdəki ədədin rəqəmlərin sayı qədər 9 yazıram. Məxrəcə, yəni 3 dənə 9. Arada qalan ədədin rəqəmlərin sayı qədər 0 yazıram. Sonra sürətdə bütöv gördüyümü yazıram. Yəni 12.153 çıxıram. Arada qalan ədədi. Yəni mötərizə vergülün arasında qalan ədəd hansıdır? 12-ni. Bu da eləyir 99.900'də 12.153'də 12 çıxanda neçə eləyir? 12.141. İstəsə siz alt alta çıxa bilərsiniz, əgər şübhəniz varsa. Baxın, bəlkə də mən səhv edirəm. Deməli, heç bunu yazmayayım hələ. Baxın, görmüş ixtisar var burada, bəlkə heç yoxdur. Deməli, bu 9-a bölünürsə, 10-sa görürük, 3-ə də bölünür, 10-sa bilirik. Buna baxaq, 1 üstə gəl 2, 3, 3 üstə gəl 1, 4, 4 üstə gəl 4, 8, 8 üstə gəl 1, 9. Aha, sürətlə məxrəc də 9-a bölünür. Gəlin böyle. Deməli, bir dənə kəsr xətti çəkək. 99.999-a böləndə cavab olacaq 1, 1, 1, 0, 0. Düzdür? Gəlin deyirəm, siz özünüz bölə bilərsiniz. 12.141-i 9-a böləndə 12 içində 9 bir dənə qalır 3. 31 içində 9. 31 içində 9. 3 dənə 27 qalır 4. 44 içində 9. 4 dənə qalır 8. 81 içində 9. 9 dənə. Deməli 13.000 yox, 1349 yuxarıda qaldı. 11.100 aşağıda. Baxaq, gəlin ixtisar var. Burada 3-ə bölünməni görürəm. Burada biz 1 üstə gəl 3, 4, 4 üstə gəl 4, 8, 8 üstə gəl 9, 17. Deməli, ixtisar yoxdur. Bu cür qalsın. İndi kəsək bu birisi qarışıq dövrü kəsiri. Neyniyə? Adi kəsirə çevirək. Yəni, burada da məxrəcdə yazıcıq 9, 9, 9, 0, 0. Bu rəqəmlər qədər 9, bu rəqəmlər qədər 0 yazdım. Surətdə 87.846-nı yazıram. Yəni vergüldən sonra bütöv gördüyüm ədədi və çıxılsın arada qalan ədəd. Yəni 87. Bu da neçə eləyir? 99.900-də çıxma əmrini baxaq. 87.846-dan 87 çıxanda 87.769 eləyir. Bir tane tezden toplayayım özürüm. 87.839, 846. Düzdür. 87.759. Bakın ixtisar var. Bu 9'a 3'e bölünür bayağı ki. Buna bakın. 800 üstüne gel 7, 15. 15 üstüne gel 7, 22. Üstüne gel 5, 27. Üstüne gel 9, 36. Ama bu da 9'a ixtisar gedir. Bərabərdir. Bərabərdir. Bunu 9'a bölsem onsuz da burada yazım. Cavabı bilirik. 11.100 alınır. Bunu 9'a bölsek. 87'sinde 9.
9 dənə 81. 67-ci sinifdə 9 7 dənə 63. 45-ci sinifdə 9 5 dənə 9 isə 9 1 dənə. 16 17 22 3-ə daha ixtisar getmirlər. 9-a nə də 3-ə. Bu da olduğu kimi qalır. Biz nə etməliyik indi? Bunları toplamalıyıq. Yəni bu kəsirlə bu kəsiri toplamalıyıq. Çünki bunları kəsir formasına götürüb indi toplamaq istəyirik. Məxrəclər eyni olduğu üçün eyni qalacaq burada 11.100. Bunları toplayaq. Yəni 9751 ilə 1349-u alt-alta bir dənə toplayaq görək nə eləyəcək. Düz köçürmüşəm. 1 üstə gəl 9 10 1 yadda. 5 üstə gəl 4 9 o da 1 yadda. 10, 7 üstə gəl 3, 10, o da 1 yadda, 11, yenə 1 yaddadır, 9 üstə gəl 1, 10, o da 1 yadda, 11. Yəni, 11.100, aha, 11.100, məxrəcə də 11.100 alındı, surətdə də. Bunlar deməli ixtisar gedir, cavab nə olur? 1. Və salam. Sən demə cavab D variantı imiş. Biz də bu qədər əlləşdik burada. Bu nə idi? 104, 105 keçək növbəti testlərə. 106, 107, 108. Hı. 106. Bu da eyni formada bayaqki kimidir. Deməli məxrəcdəki ədədini rəqəmlərin sayı qədər 9-lar yazacaqsınız, surətdəki ədədini rəqəmlərə qədər 0-lar yazacaqsınız. Bayaqkına baxın, eyni formadadır. Sadəcə bu dəfə çıxacaqsınız. Yəni burada vaxt getməsin deyənə mən bunu həll eləmirəm. Keçirəm 107-yə. 107-də A ədədi verilib, B ədədi verilib, C ədədi verilib və ədədləri müqayisə edin deyir. A 9-a 4-ə bərabərdir. Gəlin burada yazım. A yox, elə burada yazaq. Şəklin üstündə. A 9-a 4-ə bərabərdir. Burada problem yoxdur. Bu saf dövri kəsirdi. Saf dövri kəsir çevirəndə nə olurdu? Adi kəsir çevirəndə. Bunun sayı qədər 9 bir dənə məxrəcə atırdıq və salam. 9-da 4. Deməli bu 9-da 4-dür. Ba B. C nədir? Bu da həmçinin 9-da 6-dır. Çünki saf dövri kəsirdə mötərizənin içindəki ədədin rəqəmlərin sayı qədər məxrəcə 9 atırdı. Deməli indi rahat müqayisə eləyirik. 9-da 4 ilə 9-da 4 bərabərdir. Deməli A ilə B bərabərdir. Çünki ikisi 9-da 4-dür. 9-da 6 isə bunlardan böyükdür. C isə bunlardan böyükdür. C böyükdür bunlardan. A ilə B bərabərdir. C bunlardan böyükdür. Görək burada elə bir şey var. A ilə B bərabərdir. C-dən böyüdülər yoxdur. A ilə B bərabər biz yazdığımız. A bərabərdir B. C isə bunların ikisindən də böyükdür. Yəni D variantı. 108-ə baxaq. Bu da eyni formada. A bərabərdir 2-də 1-dirsə bu saf dövri kəsirdi. Bunu çevirəndə olacaq 9-da 5. Bunu çevirəndə olacaq 9-da 6. 9-da 5, 9-da 6, 2-də 1. Gəlin burada yazaq. A bərabərdir 2-də 1, 1-i oldu. Rahat görəsiz deyə. B bərabər 9-da 5, 1-i oldu. C bərabər 9-da 6, 1-si oldu. Yenə deyir ki, bu ədədləri müqayisə edin. 9-da 5 ilə 9-da 6-nı rahatlıqla müqayisə edirəm. Bir görəm ki, yəni 9-da 6 böyükdür bundan. Burada problem yoxdur. Amma 2-də 1-i bunlarla müqayisə eləmək üçün mən deməli bu üçünə də ortaq məxrəc tapmalıyam. 2 ilə 9-da da ortaq məxrəc nədir? 18. Gəlin bunların hamısı məxrəcini 18-ə götürək. A bərabərdir. Bunu 18-ə götürmək üçün 9-a vurmalıyam. Yəni 18-də 9, hər ikisini məxrəcə surətdə 9-a vurdum. B bərabərdir. Bunu 18-ə götürmək üçün 2-yə vurmalıyam. Həmçinin bunu da 2-yə vurmalıyam. Yəni B bərabərdir 18-də 10, C bərabərdir 18-də 12. Və burada rahat müqayisə edəcəyik. Ən böyüyü C-dir. Sonra ondan sonra böyük B-dir. Ondan sonra böyük A-dır. Deməli belə şey yazaq. C böyükdür B, böyükdür A. C B-dən böyükdür, B də A-dan böyükdür. Burada elə bir şey var. C böyükdür A-dan, yox bu deyil bizdə. C kiçikdir A-dan, bu deyil bizdə. C ən böyük olmalıdır. Aha bax. C böyükdür B-dən, B böyükdür A-dan. Eyni şeydir, prosto tərsinə yazıblar. Fərqi yoxdur. Əsas məna indi. Bax, C böyükdür B-dən, B böyükdür A-dan. Burada da həmin formada C böyükdür B-dən, B böyükdür A-dan. Yəni C variantı. Bu 108 idi. 109, 110, 111. Deməli, A-nı verib, B-ni verib, ədədlər üçün münasibətlərdən hansı doğrudur? Uşaqlar, A-da 2 tam dövrdə 41-dir. Vergülünü satdım bura. A bərabərdir 2 tam dövrdə 41-dir. Deməli, necə yazaram bunu? 2 tam 41, 41, 41, 41, nöqtə, nöqtə. Düz döyür. B nədir? B isə 2 tam 100-də 41-dir. Sonra bundan sonra belə sıfırlar əlavə eləyə bilərəm.
özüm üçün nə qəsdəm sonsuza qədər. İndi bunlardan hansı doğrudur münasibə? Hələ münasibətlərə baxmamışdan açıq-açıq belə baxanda görürük ki, bu ədəddən hansıları böyükdür? Tam hissələr bərabərdir, onluq hissələr bərabərdir, nə bilim, yüzdə birlik hissələr bərabərdir. Amma görürüm, aha, burada 4 sıfırdan böyükdür və sıfırdan. Deməli, A B-dən böyükdür. A böyükdür B-dən. Burada da C variantında həmin münasibət yazılıb, deməli A böyükdür B-dən. Burada eyni tipli sualdır. 8, 74, 74, bax, biri belə olacaq. 8, 74, 74 davam edir belə də. B isə 8, 74-dür. Boş 8, 74-dür. Burada 0, 0 əlavə eləmək olar uzağa başı. Bunu da müqayisə edəndə bərabər, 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 bərabər. Burada isə 7, 0-dan böyük olduğu üçün 8 tam dövrdə 74 böyük olur. 8 tam dövrdə 74 də A-dır. Deməli, A böyükdür, B olmalıdır. Burada da C variantı. 111-ə baxaq. Eyni formadadır. Yəni, 1 tam %42, 1 tam dövrdə 42, 1 tam %42-dən böyük olacaq. Yəni, A böyükdür, B. Harada da A böyükdür, B? A böyükdür, B. B variantı. Bu da oldu 111-ci testin həlli. Çox qalıb. 100, yox, az qalıb. 112, 113, 114. Deməli, 112-də nə deyir? A bərabərdir 2 tam dövrdə 34, B bərabərdir. A, eyni söhbətdir. Gəlin də 2 tam dövrdə 34, əlbəttə ki, 2 tam %34-dən böyük olacaq. Yəni, A böyükdür, B burada Y variantında verilib. İndi, burada 113-də deyib ki, bu kəsirlərdən neçəsi qarışıq dövrü onluq kəsirdir. Qarışıq dövrü onluq kəsirlər nə idi bilirik də, vergüldən sonra sıraz mötərizi açılırsa bu olur saf dövrü kəsir. Bu bizə lazım deyil. Qarışıqlar soruşur. Baha, bu qarışıqdır. Niyə qarışıqdır? Çünki vergüldən sonra bunun sabit olan kəmiyyəti hissəsi də var. Yəni, 2 olduğu kimi yerində durub. Amma bu 5 başlayır dövr eləməyə. Yəni, 2 necə var deyanı 5 dövr eləməyə başlayır. Deməli, bu qarışıq dövrü kəsirdir. Bu da qarışıq dövrü kəsirdir. 41 necə var qalıb, 6 isə dövr eləyir. Yəni, həm dövr eləyən hissəsi var, həm dövr eləməyən hissəsi var. Ona görə qarışıq deyirlər buna. 0 tam dövrdə 72 birbaşa vergül olsa mötərizi açıldığı üçün bu saf dövrü kəsirdir. Bu, bizə lazım deyil. Amma bu, qarışıq dövrü kəsirdir. Çünki 2 yerində durub 17 dövr eləyir. Yəni, 1, 2, 3. Neçə qarışıq dövrü kəsirdir? Ona var imiş 3 dənə. B variantı. Burada da baxaq, 0 tam dövrdə 27 saf dövrü kəsirdi. 0 tam dövrdə 72 saf dövrü kəsirdi. Amma bu qarışıqdır. 0 tam 41, 6, 0 tam 12, 5. Bunlar qarışıq dövrü kəsirdi. Yenə də 3 dənə. Bu da oldu B variantı. 114 idi bu axırıncı. 115, 116, 117. 115-də nə sual idi? Deməli, 115-də yazılıb ki, 3 saat sutkanın hansı hissəsini təşkil edir? Ümumiyyətlə, 1 sutka neçə saatdır? 24 saat. Deməli, biz tam şey nə deyirdik? 1. Yəni, tam işə, hər biri tam bir işəyə 1 deyirdik. 24 saat 1-dirsə, tam hissədirsə, bu 3 saat, bax, siz tənasib keçməmişsiniz, tənasibini həll eləməyək. Tənasibdən həll eləməyəm. Nisbət tənasib faiz mövzumuz olacaq bundan sonra. Deməli, 3 saat sutkanın hansı hissəsini təşkil edir? Bu bir sünəyi göstərir. Falan ədəd, falan ədədin hansı hissəsini təşkil edir? Yəni, bu mövzu keçilib yəni ki, sizə müəllimlərimiz tərəfindən. Məsəl üçün, elə belə yazarsanın başqa ədədlər üzərində. Məsəl üçün, deyir ki, 5-12-nin hansı hissəsini təşkil edir? Mən belə deyirəm də, uşaqlar, 12-nin hansı hissəsini təşkil edir deyəndə, bu nin var, yəlik hal şəkildisi, Azərbaycan dilində keçmişsə, yəlik, 12-nin hansı hissəsini təşkil edir. Bu, bir dənə kəsr xətti çəkin, bu nin deyiləni atın aşağı, yəni 12-də 5 yazın. Və ya deyilsin ki, 7-11-in hansı hissəsini təşkil edir? 11-in deyib, in 11-dədir, sırası 11-i atın aşağı, 7-ni atın yuxarı. Yəni, məxrəc sürət söhbətini deyirəm. Deməli, 3 saat 24-ün, yəni sutkaya 24 saat axır. 3 saat 24-ün hansı hissəsini təşkil edir? Bu sual bu formadadır. 24-ün deyibsə 24-ü atıram aşağı, 3-ü atıram yuxarı. 24-də 3 hissəsini. Amma bu cavab burada yoxdur. Çünki burada ixtisar var gözümüzdən qaçıb. 3-ü bölməyəm 3-ə 1, 24-ü bölməyəm 3-ə 8. Yəni 8-də 1, bu da oldu B variantı. Keçdik 116-ya. 116-da 8 saat sutkanın hansı hissəsi? 8 saat 24-ün hansı hissəsini təşkil edir deməkdir sutkanın deyəndə. Yəni, burada da 24-ün yəlik halda olan düşdü aşağı, 8 qalxdı yuxarı. Yəni, 24-dən 8 ixtisar gedir 8-ə, 1 burada qalır 3. Yəni, 3-də 1. 3-də 1 də burada C variantıdır. Ədədlərdən ən böyünü göstərim. Ədədlərdən ən böyünü göstərək. Bu necə oxunur? Yada salıq oxunuşu. Vergüldən sonra neçə dənə rəqəm varsa, 1, 2, 3, 4 dənə rəqəm varsa,
4 dənə sıfırlı ədəd hansıdır? Əlbəttə ki 10.000 var. 10.000-in 4 dənə sıfırı var. Deməli bunu belə oxuyacağıq. 10.000-də 4. Bu necə oxunacaq? 2 dənə sıfır var. Deməli 100-ün 2 dənə sıfırı var. 100-də 4. 3 dənə sıfırı var. 1000-də 4. Bir dənədir. Onun bir dənə sıfırı var. 10-da 4. 1, 2, 3, 4, 5 dənə ədəd var. Yəni 5 dənə rəqəm var. 5 dənə rəqəm varsa 100.000-də 5 sıfır olur da. Düz deyil. 100.000-də. Düzdür, 1, 2, 3, 4, 5. Deməli, bunu oxuyacağız. 100.000-də 4. Neyse, oxunuşu yada saldıq, amma ən böyüğünü hələ tapmamışıq. Ən böyük uşaqlar hansı olur? Bak, fikir verirsiniz, hamısının sürəti eynidir. Bu onluq kəsirlər hamısının sürəti eynidir. Adi kəsir kimi görsək. Amma birisinin məxrəci 1000-də 4-dür, birisində 100.000-də 4-dür, birisində 100-də 4-dür, birisində ne bileyim 10.000-də 4-dür falan peşməkən. Bunlardan sürətləri eyni olan kəsirlərdən hansı ən böyük olar? Əgər sürətlər eynidirlərsə, aralarında məxrəci ən kiçik olan kəsir bunlardan böyük olur. Düz deyib, yadımızda da bu məsəl üçün 7-də 3 ilə 6-da 3. Sürətlər eyni olduğu üçün məxrəcdə kiçiyi olan kəsir daha böyükdür. Yəni bu 6-da 3, 7-də 3-dən böyükdür. Burada da bax fikir verin. Burada məxrəci ən kiçik olan budur da 10-da 4. 10'dur bunun məxrəci. Bax bunun məxrəci 10'dur. 10'da 4'dür. Bu isə 100'de 4'dir. Bu 100'de 4'dür. Bu 10.000'de 4'dür. Bu 1000'de 4'dür. Bu 100.000'de 4'dür. Bu balacadır da məxrəci. Bunun məxrəci balacadırsa bu kəsir özü kəsir olaraq böyüdür. Yəni burada ən böyüğünü tapın deyirsə D variantından söhbət gedir. Üskamız nasıl yazmadı? D variantı. Bu da 117 idi. Sonuncu 3. 118, 119, 120. Sonuncu 3 testimizə də baxaq. İnşallah tezliklə, yəni sabah vaxtda bir sürü gündə qalan testlərimizə də baxarıq. 118-ə nə deyir? Ədədlərdən ən kiçiyini göstərin bu dəfə deyir. Bu dəfə də sürətlər eynidir. Deməli, bu dəfə məxrəci ən böyük olan kiçik olacaq. Məxrəci böyük olan kiçik olacaq. Məxrəci böyük olanda belə baxanda açıq-açıq görürəm ki, Y variantı olacaq. Niyə? Bu 10'da 7'dir. Bu 10.000'de 7'dir. Bu 1000'de 7'dir. Bu 100'de 7'dir. Oxunuşu özünüz bilirsiniz. Bu isə 1, 2, 3, 4, 5 tane sıfır var. 100.000'de 7'dir. Ən böyük bundadır. 100.000. Yəni bunlar arasında ən böyük bundadır. 100.000. Deməli, ən böyük bundadırsa bu kəsir olaraq kiçikdir. Ən kiçikdir. Yəni Y variantı. 119'a baxın. A'nın hansı natural qiymətində A plus 1'de 3 kəsri düzgün olmayan kəsirdir. Düzgün olmayan necə olurdu? Ya 3A plus 1'e beraber olmalıdır. Yani belə deyim de, ya məxrəc sürətə beraber olmalıdır, ya da məxrəc sürətdən kiçik olmalıdır və ya sürət məxrəcdən böyük olmalıdır. Onda kəsir düzgün olmayan kəsir olur. Deməli, belə yazar da A plus 1 var. Ha, bu A plus 1. 3'dən nə olmalıdır? Ya beraber ola bilər, ya da kiçik olsa düzgün olmayan kəsir olar. Deməli, A plus 1 kiçik beraber olmalıdır 3'dən. Bu deməli sizə deyim ki, bu bərabərsizliklə olan həllidir. Bərabərsizliklə həlli də göstərəcəm. Belə ki, kimsə əgər bərabərsizlik keçməyibsə, onu normal seçmə üsulunda da həllini göstərəcəm. Amma normal uşaqlar hansı ki, bu sadə bərabərsizlik bunun həllini bilməlidir. A plus 1 kiçik bərabər 3-dürsə, tənlilik kimi həll olunur. Kiçik bərabər, yəni ki, adi bərabər kimi görün burada. 1-i bura atsaq, yəni mənfi 1 kimi 3-dən çıxsaq 1-i, yəni bu da olacaq nə? A kiçik bərabərdir 2. Deməli, kəsri düzgün olmayan, A'nın hansı qiymətlərində kəsri düzgün olmayan, natural qiymətlərində deyib. Natural ədədlər neçədən başlayır? 1-dən. Deməli, A 2-dən kiçik bərabərdir. Yəni, 2-yə bərabər ola bilər. A 2-dən də kiçik ola bilər. 2-dən də kiçik nə var? 1. Sonra nə var? 0. Amma 0 ucu nədir? Natural ədəd deyil. Mənfi 1 də ondan kiçikdir, amma natural ədəd deyil. Deməli, burada cavablarımız A hansı qiyməti ala bilər? 2 ilə 1 qiymətini. Deməli, A variantı. Seçmə üsulu ilə deyim. Seçmək üsuluna nə edirsiniz? Heç natural ədədlər birdən başlamır. A-nı yerinə bir dəfə 1 qoyun. 1 üstə gəl 1, 2, 2-də 3 nədir? Düzgün olmayan kəsirdir. Hə, düzdür. Düzgün olmayan. Deməli 1 ödəyir. Sonra bu dəfə A-nı yerinə 2 qoyun. 2 qoydum. 2 üstə gəl 1, 3, 3-də 3 nədir? Düzgün olmayan kəsirdir. Bəli, çünki sürətlə məxrəc bir-birinə bərabərdir. Düzdür. Bu dəfə sonra 3 qoyun. 3 qoyanda 3 üstə gəl 1, 4 edir. 4-də 3 ucu nə olur? Düzgün kəsir olur. Deməli 3-dən sonra nə qoysa düzgün kəsir yaranacaq. Çünki məxrəc sürətdən böyük olacaq. Deməli, ödəyən nədir? Təkcə 1 ilə 2. Bunu da həmin formada həll edəsəz, görəcəksiniz, A-nın yerinə 1 qoysa, düzgün olmayan deyib yenə də. Düzgün olmayan kəsir alınır, çünki 1 üstə gəl 2, 3 eləyir, 3-də 4 düzgün olmayan kəsirdir, 1 ödəyir. 2 qoysam 4 yaranır, 2 üstə gəl 2, 4 eləyir, 4-də 4 düzgün olmayan kəsirdir, 3 qoysam 5 yaranır, 5-də 4 isə ucu düzgün kəsirdir. Yəni, artıq düzgün kəsirdir. Deməli, yalnız burada da 1 və 2 natural qiymətləri bizim cavabımızı ödəyir. 1 ilə 2 də hardadır? Y variantında. Bəs inşallah bugünlük bəsdir. İnşallah 120'den 150'ye kadar olan testlerimizin halini de paylaşacağım tezlikle. Video derslerimizi kimse beğendiyse like etmeyi unutmasın. Eğer kimse kanala abone değilse hepsinin kanala abone olsun.
Diqqətinizə görə çox sağ olun uşaqlar, sağ olun.